Böyük Qafqazın cənub hissəsində buzdağ silsiləsi yerləşir. Dəniz səviyyəsindən 150-650 metr hündürlükdə olan buzdağ silsiləsi quru subtropik iqlimə sahibdir. O yüzdən sıralanmış dağlar kəskin parçalanmış relyefə malikdir. Dağların uzunluğu 15 kilometrə əhatə edir və onun şimal hissəsi ardıc və saqqız meşələri ilə örtülüdür. Bu ərazilər üçün xarakterik olan gilli torpaq nəmli özündə saxlamır, quru olduğu üçün eroziyaya yol açır. Amma təbiətin öz axarı var, o libasını tez dəyişir. Bir zamanlar aşılanmış torpaqlar təbii bərpa nəticəsində sıx meşəliyə çevrilir. Bugün buzdağ silsiləsinin qərbdən şərqə uzanan ərazilərində dünya florasından nadir ağac növündən sayılan ardıc meşəliyi yurt salıb. Respublikamızda ardıcın 4 növü yetişir. Bunlar tikanlı, ağır eyli, qırmızı və çox meyvəli ardıc ağaclarıdır. Həmişə yaşıl ardıclar kol şəklindədir və toxumla bitir. Ardıc meşələri torpağın qorunması, iqlimin mülayimləşməsi, su ehtiyatının artması və heyvanlar aləminin zənginləşməsində əvəzsiz xidmətə sahibdir. Ardıc ağaclarının iynələrindən çıxan fitonidlər oksigen bolluğu yaradır, havanı sağlamlaşdırır. Ən uca zirvələrdə isə qartal kimlər növünə aid edilən quşlar məskən salır. May-iyun ayları quşların balalama dövrünə təsadüf edir. Dünyada nadir növlərdən sayılan yalnız iki ölkədə, Azərbaycan və İspaniyada yaşayan qara kərkəzlər də məhz yazın sonunda balalayır. Bu quşların da həyatında sadiq ailə ənənəsi hökm sürməkdədir. Kürd yatan dişi quşu erkək qartal qoruyur. Eyni zamanda ana qartalı qidalandırmaq missiyasını da ata quş daşıyır. Bu quşların görmə qabiliyyəti olduqca itidir. İti baxış ovun istiqamətini müəyyən edir və sürətli hərəkətə imkan yaradır. Meşənin sanitarları adlanan qara kərkəzlər təbiəti ölmüş heyvanların leşindən təmizləyir. Ölmüş heyvanla qidalansa da, kərkəz quşunun mədəsi xüsusi həzmetmə qabiliyyətinə malikdir. Əl çatmaz zirvələrdəki ağ ləkələr kərkəzlidir. Yüksəklikdə uçan qartalın çəkisi 4-5 kilogram olur. Yüngül bədən quşlara çətinlik çəkmədən səmada süzmək şansını verir. Gərilmiş qanadlar ətrafa 3 metrədək açılır. Kərkəzlər uzun ömür sürən quşdur və bu ömür 50-60 il davam edir. Zəngin flora və faunanı qorumaq üçün ötən əsrin 50-ci illərindən Türyançay Dövlət Təbiət Qoruğu fəaliyyətə başlayıb. Qorunan ərazilər 22.488 hektar təşkil edir. Qoruğun ən hündür zirvəsində qara kərkəzlər toxunulmaz və təhlükədən uzaqdır. Təkcə qara kərkəzlər köçəri həyatdan uzaqdır. Buzdağ silsiləsi onların əbədi oylağıdır.